Xoş gəldin. Ha, Zeynep Paltar, çılpaqsan sən. Qoy mən çılpaq niyə olam? Mən abrır adamam. Mənim izləyicilərim məni tanıyır. Mən çılpaq niyə oturum burada? Mən onlardan deyiləm. Mən başqa cür adamam. Ha, ha. Hə, məni ailələr, talihlər istəyir. Mən yox, yox, yox. Mən o yolun yolçusu deyiləm. Yox. Ha, geyma, gezmaya məşə fikir. Hə, əlbəttə, əlbəttə. Sən məni Bəli bala, sağ ol. Sən məni yayda gör. İnşallah hərə bir dənə gül 33 dənə. Səni yayda görüm. 33 tane gül. Yox, inşallah yayda rayona gedəcəyəm. Allah qoysa. Füzuliyə də gələcəyəm. Görüşərik hamımız. Ha, ha. 33 tane gül. Tez ol. Mənə gül onsuz da atırlar. Dostlar, Baba, mən babamın adı nə idi? Mən də gərək deyim, elə söz. oyumu yerə soxun. Babana da adını bilmirsən. Niyə ölüb boğazına yetki atsan? Ağda səhv alıram. Gedib ağlayıram, yadıma düşür ki, başqa adam imiş. İnşallah 5 qız qoymuşuq. Həsən, sağ ol. Arada görsəz bir şey at. Sən ağlamsan az. Yox, yox, qəbir üstə gedəndə ağlayıram. Fotosessiya eləyirəm, şəkil çəkirəm. Yenə sən ölmənin deyənəcən qəbristanlığa getmişəm. Mən bütün günü qəbristanlıqda oluram. Bana sağ ol. Tufan sağ ol. He? Mən bütün günü qəbristanlıqda oluram da elə. Bədbəxtsən. Orada nə varsın az? Nə bilim, qalmayıb da heç kim. Belə hamısı orada oturub. Bütün. Ha, Allah hamısına rəhmət elə. Amin, amin. Allah elə nəzər rəhmət eləsin. Nə xeyr. Mənim də həyatım belə gətir. Elə sənin də həyatın mənim kimi qalma qaldı dəs. Bəli, bəli, düzdür. 4700 adam var. Az. Hə, Həcər xanımı WhatsApp-da da yığmadım, açmadı. Sən yığ gör açar. indi Yenə məhəbbət. Yenə məhəbbət yaz, yatmıyor qızı. Qız, qızım. İçib? Az. Hirslənib. Hə. Onda mən gedim, siz istəsəz mənə qoşarsınız. Hello! Allah qapınızı açsın inşallah. Sən get. Puf sənin cəmdə yanacaq. Gedim. Sağ ol. Bacım. Geri. Gedirəm. Dincəl.